Kenan'ın paltarı xəstəxanadan necə yoxa çıxdı? Xalam aparmışdı. Kenan'ın qatilin tapağı. Mənim, yox, elə inanmırsan. O paltarı xəstəxanadan kim götürür? Servan. Servana ikimiz getdik. Tural. Sən gəldin və paltarı götürdün. Elə... Yoxsa gündüz. Qara paltarı biraz uzun oğlan götürdü, getdi. Zeynəb. Qazaxıstanda atası ilə üz-üzə gəldi. Babamdan belə tepki heç bəkləmədim. O, kimin qızıdır? Nə olursa olsun, gerçəkləri öyrənmək. Səni axtarıram, 30 illik həsrətə son qoyacaqmı? Səni keçmişə aparacaq bir yol gedirik, biz hal-hazırda. Şok! Qohum bu cinayəti edə bilməz. Ata 8 yaşlı uşağını pəncərədən atıb... O dəhşətli hadisəni sizə danışacaq. Deyilənlər doğrudurmu? O anada burada olacaq. İşləmək adı ilə Rusiyaya getdi. Nə qazanırdılar? Bir bölürdülər 3 yerə. 8 ildən sonra isə müəmmalı şəkildə yoxa çıxdı. Bir işim var, gedirəm, gələm, tək gedir. Orada olanlar qoşqarın başına bu oynaşlar. Həyat yoldaşı qoşqarı tapacaqmı? Danışmaqda çətinlik çəkir. Yox olub qoşqar, yoxdur qoşqar. Bugün 16:00-da səni axtarıram da.